Pasientimizin təkisi 90 kilodur, boy 1.60'dı. Mədəxistim əməliyyatı edirik. Çox vaxt belə olanda kommentlərdə olur ki, bu çəkidə mədəxistim əməliyyatı eləmək olar mı? Çəki 100'dən artıq olmalıdır. Mədəxistim əməliyyatına göstəriş bədən kütlə indeksinə əsasən hesablanır, yəni boyun çəkiyə olan nisbətinə görə. Bu pasientimizin boyu 1.80 olsaydı, onun çəkisi hətta 105 kilo ilə belə mədəxistim əməliyyatı eləmək olmaz. Ama pasientimizin boyu 1.60'dı, ona göre 90 kilo çekinle belə mədəxistim əməliyyatına göstərişimiz var. Pasientimiz heç cür arıqlaya bilmir. Abdomen plastik əməliyyatı olunubdu bir neçə il bundan qabaq. İndi mədəxistim əməliyyatı edirik. 30 kiloya qədər çəki atmaq istəyir.